Dəyərli izləyicilərimiz, sizlərə Köhnə Bazarın qarşısında Kristal Abşeron 1 yaşayış kompleksində içi dolu əşyalı, kupçalı 86.500 manat olan mənzil çəkib təqdim edəcəm. Daxil olaq mənzilə doğru. Daxil olduq mənzilə doğru. Balaca kvadrat alıb kirayə vermək üçün, gənc ailələrin yaşamaq üçün ideal bir variantdır. Videonun əvvəlində gördüyünüz kimi Köhnə Bazarın qarşısında Kristal Abşeron 1 yaşayış kompleksində yerləşir. Orta mərtəbə, orta blokdur. Keçək əsas giriş hissəsinə. Bir də videoda nə görürsünüzsə bütün əşyalar qiymətə daxildir, dəyərli izləyicilərimiz. Əsas giriş hissəsidir. Bu hissədə yerləşir evin sanitar qovşağı. Bütün aksesuarlar quraşdırılıb, duş kabini yığılıb tam hazır vəziyyətdə. Bu hissədə yerləşir evin zal studio. Baxın, paltar yuyanıdır, soyuducusu, mətbəx mebelzadı hər biri təzədir. Təzədir, səliqəlidir. Evdə çox yaşayış olmayıb. Qiymət 86.500 manata, kupçalıdır. Bu hissədə isə yerləşir evin belə balaca şirin yataq otağı. Yataq otağının öz müstəqil pəncərəsi. Bu hissədə isə yerləşir evin balkon hissəsi, qazı, suyu, işığı daimi bir şəkildə yerləşir. Start qiymət 86.500 manata. Bütün əşyaları ilə birlikdə real alıcıya da endirim olunacaq. Kondisioner də var, ha, təzə kondisioner də var. Heç onu indi fikir verdim. 86.500 manata. Videoları bəyənməyi unutmayın.